Nəyə görə 104 nəfər şagird oxuyur burada. Xahiş edirəm sizdən artıq dərəcə. Mən də xahiş edirəm. Cənab prezidentimizdən bizim bu məktəb 30 ildir fəaliyyət göstərir. Onun açılmasını münasibətilə xahiş edirəm. Körpədirlər. Bunlar nə arzular öz nədir? Qarğalı məktəb məktəb açılmalıdır. Niyə qarğalıq çətinlik etmək? Biz öz məktəbimizə getmək istəyirik. Bunlar körpə uşaqlar başdan xahiş İnşallah açılar. Bunlar körpə uşaqdırlar. Bunlar özləri nə bilir? Qarğalıq məktəbi bizdən 6-7 kilometr uzaqdır. Bunlar özləri maşına minib düşməyi nə bilirlər? Bir-birini tərbiyəllər, bir-birini əzəllər. Sabahları onda bizə kim övlad verə bilər? Yaxşı, nə təklif olundu? Bayaq polis rəisi deyirlər, təhsil şöbəsi, avtobus deyirlər. Nə məsələdir? Dedilər, yalan sözdür. Yalan sözdür. Heç ona biz razı da deyilik. Körpə uşaqlarımız avtobusa özü minib düşə bilməz. Niyə Nazənin 5 uşağın anası? Bastılar içəri polislər. Bizə də xəsarət yetirdilər. İndi bu saat içəridədir Nazənin. 5 uşağın anasıdır. 5 dənə özünə də nəvələk sözlər yetirdilər. Döyə-döyə apardılar polislər.